Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Universitet Televiziyasının xəbərlər proqramı efirdədir. Əvvəla yeni dərs ili münasibəti ilə müəllim və tələbələri səmimi qəlbdən təbrik edir, onlara uğurlar arzulayırıq. Naxçıvan Dövlət Universitetində Bilik Günü qeyd olunub. Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsindən sonra universitetin tanıtım filmi nümayiş olunub. Tədbiri giriş sözü Laçan Universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov, universitetdə qonaq olan Türkiyə Respublikasının Van 100-cü il universitetinin rektoru Peyami Battal və prorektoru Əhməd Kazankaya, Türkiyənin İqdır Universitetinin rektoru professor Mehmet Hakkı Almanı salamlayıb və qonaqları universitetdə görməkdən məmnunluğunu bildirib. Rektor müəllim və tələbələri yeni tədris ilinin başlanması münasibətilə təbrik edib onlara uğurlar arzulayıb. Təhsil siyasətinin Azərbaycanda, o cümlədən Muxtar Respublikada uğurla icrasından danışan rektor, tədris prosesinin kredit sistemi əsasında təşkilinin ümumi müddəaları, əsas səciyyəvi xüsusiyyətləri, sənədləşmə, qiymətləndirmə prinsipləri, tələbə və müəllimlərin mobilliyinin təmin olunması və digər məsələlər barədə məlumat verib. Van 100-cü il universitetinin rektoru Peyami Battal təmsil etdiyi universitet haqqında danışıb. Qeyd olunub ki, 1982-ci ildə Türkiyə Respublikasının qurucusu və ilk prezidenti Mustafa Kemal Atatürk'ün 100 illik yübləyi münasibətilə yaradılan universitetin Türkiyə universitetləri arasında xüsusi yeri və mövqeyi var. Rektor 17 fakültəsi, 5 institutu, 4 məktəbi, 1 konservatoriyası, 43 tədqiqat mərkəzi olan universitetin fəaliyyət istiqamətləri, fakültə və bölümləri, tədris prosesi, müəllim və tələbələri, idarə etmə strukturları barədə məlumat verib. Türkiyənin İqdır Universitetinin rektoru professor Mehmet Hakkı Alman 7 fakültə ilə tələbə qəbulu həyata keçirən İqdır Universiteti haqqında danışıb. Bildirilib ki, bu iki qəbul planı 400-ə yaxın xarici tələbənin də qəbul olduğu universitetdə 8000-dən çox tələbə təhsil alacaq. Vurğulanıb ki, universitetdə 7 doktorant, 24 magistr proqramı mövcuddur ki, bunlardan hər bir xarici tələbə də faydalana bilər. Qonaqlar tələbə adını qazanan hər bir gənci təbrik edib, sonra hər iki universitetin rektorlarının Naxçıvan Dövlət Universitetinin rektoruna hədiyyəsi təqdim olunub. Tədbirdə 1-ci kurs tələbələri adından 687 balla universitetin Beynəlxalq Münasibətlər və Xarici Dillər Fakültəsinin Xarici Dil Müəllimliyi İngilis Dili ixtisasına qəbul olunmuş Prezident təqaüdçüsü Zübeydə Zeynalova çıxış edərək, ölkədə təhsilə yaradılan yüksək şəraitə hər tərəfli dövlət qayğısına görə minnətdarlıq edib. Göstərilən yüksək etimadı təhsildə qazanacağı uğurlarla dolduracağına əminliyini ifadə edib. Sonra 600-dən yüksək balla universitetə qəbul olan tələbələrə tələbə bileti və Naxçıvan ensiklopediyası təqdim olunub. Sadət Əliyeva, Nərmin Rəhimova, Akşin Məhərrəmov, UTV Xəbər. Tədbirdən sonra hər üç universitetin rektorları ilə birgə görüş keçirilib. Naxçıvan Dövlət Universitetinin rektoru Salih Məhərrəmov rəhbərliyi etdiyi universitetin beynəlxalq əlaqələrindən Türkiyə ali təhsil müəssisələri ilə səmərəli əməkdaşlıqdan danışıb. Elm, təhsil sahəsində qardaş ölkənin ali təhsil müəssisələri ilə əməkdaşlığın əhəmiyyətli olduğunu vurğulayan rektor, Mövlana mübadilə proqramı çərçivəsində görülən işləri müəllim-tələbə mübadiləsini yüksək dəyərləndirib. Van 100-cü il universitetinin rektoru professor Peyami Battal səmimi görüşə görə təşəkkürünü bildirib. Sonra Naxçıvan Dövlət Universiteti ilə Van 100-cü il universiteti arasında əməkdaşlıq müqaviləsi və Mövlana mübadilə proqramı çərçivəsində protokol imzalanıb. Əməkdaşlıq çərçivəsində imzalanmış sənədlərdə əməkdaşlığın qurulması, təcrübə mübadiləsinin aparılması, birgə konfrans və simfoziumların təşkili və s. məsələlər öz əksini tapıb. Qeyd edək ki, protokolun məqsədi bənzər sosial və mədəni çevrəyə malik olan iki ölkənin universitetləri olaraq təhsil, elm, mədəniyyət, kənd təsərrüfatı, incəsənət sahəsində birgə layihələr, kənd təsərrüfatı, heyvandarlıq, mühəndislik sahəsində elmi nəşrlər, tədqiqi araşdırmalar aparmaq, bundan başqa hər bir sahədə tələbə müəllim mübadiləsini həyata keçirmək, ümumi elmi görüşlər aparmaq, konfranslar, simfoziumlar təşkil etmək, idman sahəsində müxtəlif yarışların keçirilməsinə nail olmaqdır. Sadət Əliyeva, Nərmin Rəhimova, Akşin Məhərrəmov, UTV Xəbər. Universitetin İncəsənət Fakültəsində Milli Musiqi Gününə həsr olunmuş tədbir keçirilib. Tədbiri giriş sözü Laçan Universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov qeyd edib ki, 18 sentyabr Azərbaycanın dünya şöhrətli bəstəkarı, görkəmli musiqişünas alim, publisist, dramaturg, pedagog və ictimai xadim, müasir Azərbaycan peşəkar musiqi sənətinin və milli operasının banisi Üzeyir Hacıbəyovun doğum günüdür. Bildirilib ki, Üzeyir bəy elmi musiqişünaslığın musiqi təhsilinin əsasını qoyub və ömrünün sonuna dək musiqi mədəniyyətinin inkişafına rəhbərlik edib. Dahi bəstəkarın yaratdığı musiqi incilər
əsərləri dünya şöhrəti qazanıb, dünya musiqi mədəniyyətinin qızıl fonduna daxil olub. Vurğulanıb ki, ümummilli lider Heydər Əliyevin 1995-ci ildə dahi bəstəkarın anından olmasının 110 illik yubileyi ərəfəsində imzaladığı fərmanla hər il sentyabrın 18-i ölkəmizdə musiqi günü kimi qeyd olunur. Rektor müəllim və tələbələri yeni dərs ilinin başlanğıcı və milli musiqi günü münasibəti ilə təbrik edib. Tədbirin bədii hissəsində dahi bəstəkarın Arşın Malalan musiqili komediyasına müqəddimə, Əsgərin Ariyası, Telli və Vəlinin dueti, O Olmasın Bu Olsun musiqili komediyasından parçalar ifa olunub. Üzeyir Hacıbəyovun Sənsiz, bəstəkarın əsərlərindən işləmələr, Tofiq Quliyevin qaytağı bəstələri tədbiri daha yada qalan edib. Səadət Əliyeva, Nərmin Rəhimova, Akşimə Həramov, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Xəbərləri endu.edu.az saytına daxil olub YouTube kanalımızdan izləyə bilərsiniz. Sağ olun, salamat qalın.